Cənab prezidentin dəstəyinə biz həmişə 3 yarışlarda uğurla çıxış etmişik. Və təəssüflər olsun ki, bu son bir il ərzində yəni federasiyada yaranan gərginliklər bizim yəni nəticələrimizə təsir edir. Yəni qarşıda 3 həftə sonra dünya çempionatı gözləyir. Yəni bütün komanda demək olar ki 70% zədəlidir. Bunun zədələrinə müalicə vermirlər. Hətta mən öz əməliyyat pulunu öz cibimdən verib getmişəm. Toğrulun bir çox söhbətləri çıxdı. Biz idmançılarımızın belə kontaktımız var ki, yəni bizim bütün doktorlar da, əməliyyat da, hər şey yəni federasiya tərəfindən təmin olunurdu. Çünki biz öz başımıza gedib orada burada əməliyyat etdirəndə sabah üçün problem çıxmasın deyə. Yəni bir çox insanlar saytlar yazır ki, idmançılara böyük yüksək pul mükafatı verilir, o öz cibində pul yoxdur, gedib əməliyyat eləsin. Bu belə deyil, çünki biz hamımız bir komandayıq, yəni komandada komandanın rəhbəri var, yəni həkimləri var. Onlar deyirsə, filan yerə get, əməliyyat olun, filan yerə müalicə olun, biz də ona riayət edirik. Var ki, təəssüflər olsun, olimpiyatdan sonra 3 ay mən əməliyyatın pulunu gözləmişəm. Dedilər ki, bu ay gələn ay. Onun pulu verilmədi, mən getdim öz cibimdən, çünki bu pulu qazandıran mənim ayağımdır. Onun gün mən öz cibimdən qoydum, pulu getdim Türkiyədə əməliyyat elətdirdim. Yəni, yarış qurtaran ki, biz onu alırıq, sağ olsun, hər bir şəhətimiz bizim vardır. Amma bugünkü gün Rəsul liderədi, hazırda zalda olan problemlər, yəni bütün idmançılar bunu bilirlər. Və bildiyiniz kimi Rio Olimpiadasında 18 ya 19 medal bizim 18 medalımız vardı və bunun 9-u güləşçilərin payına düşmüşdü və bu zərafat deyil, yəni bu qədər medal vardı, yəni güləşçilər hər bir olimpiya oyunlarında, istər Rio'da, istər Londonda, Londonlar axadakı olan hər oyunlarda güləşçilərimiz bütün hamburdur ki, necə çıxış edirlər. Və bizim də bura yığışmamızın məqsədi odur ki, yəni ola bilər bugünkü gün Rəsul və yaxud Toğlu və yaxud mən kimsə nəticə verib, nələrsə edib. Amma bu qədər gənc idmançılarımız var ki, bunlar hal-hazırda yəni məşqə gedib gəlməyə çətinlik çəkirlər. Demək olar, burada 90% hamısı kasıb uşaqlardır. Yəni biz də güləşirik ki, güləşçilər niyə gəlir? Ümumiyyətlə, idmançı gəlir idmana ki, həm bayrağı qaldırsın, həm də o kasıbçılıq vəziyyətindən çıxıb özünə bir gün alasın. Burada da 90% demək olar ki, elə o vəziyyətdədir. Uşaqlar hamısı, mən yenə deyirəm, biz burada əziyyət çəkirik, düzdür. Biz özümüz, öz ailəmizi də özümüzü dolandırırıq, amma yer gəlində də bütün dünyanın hər bir yerində Azərbaycanın biz bayrağını qaldırırıq. Əsas sizə diqqətsizlikdir. Başqa hala. Bu açıq aydın günüdür. Əsas sizin narazılığınız nədəndir? Ümumiyyətlə dedilər ki, maaş verilmir. Nə bilim, günahkar federasiyada. Yəni sizin fikrinizcə, legionerlər niyə Azərbaycana gəlmir? Mən İranla gəlmişim Azərbaycan, neçə ildir ki, Azərbaycan adını təmsil edirəm. Və olimpiyada, Avropa oyunları və başqa yarışlara Azərbaycan bayrağı qaldırdım və fəxr edirəm. Və istəyirəm yenə olimpiyada, dünya çempionatda Azərbaycan bayrağı qaldırıram. Amma bu vəziyyətə çox çətin olur. Biz indi 15 ay maaş almadım, olimpiyada mükafatım hələ almadım, bursiya uşaqlar var, Avropa çempionat, dünya çempionat hələ mükafat almadım.